Məhsulumuzun adı çöl kaminidir. Yəni çöldə istifadə etmək üçün nəzərdə tutulub, ocaqdır və istifadə qaydasını sifarişçimizin özü Şirxan bəy özü izah edəcək. Salam aleykum. Mən Novxanadan bu temirdə zakas eləmişəm bunu. Bu çox həm rahatdır, həm superdir. İndi bilmirəm indi nə deyim. Hər şey superdir. Bunu alırsan buradan belə qazanda aldın krişkasını, bu temirdə krişkasını. Bunu koydunuz bura qazandı. Özbek aşı, tacik aşı, liboyunu pişirə bilərsiniz. İndi saçda özünüz bilirsiniz nə tər pişirir, ehtiyac yoxdur saçda. 3 çay var. Çayda koydunuz. Burada sosiska, steker, nə istəsəz alma. En maraqlı ki, şu oturub simenni. Отын огонь делаете и сидите и чай пьете, только отдыхайте.